Rusya Prezidenti Vladimir Putin'in Kakhovka su elektrik stansiyasında baş veren partlayışdan sonra su basmış ərazilərə səfər etmək planı yoxdur. Xarici medianın məlumatına görə bu barədə Rusya Prezidentinin mətbuat katibi Dmitri Peskov mətbuatı açıqlamasında deyib. Qeyd eləyək ki, bugün Ukrayna Prezidenti Volodymyr Zelenski Xersona səfər eləyib, bəndin dağılmasından sonra yaranan çətin vəziyyətlə yerində tanış olub.